Hər vaxtınız xeyir olsun dəyərli dostlar, hər birinizi xoş gəldik. 3-cü sinif riyaziyyat dərslərinə davam ediririk. Bugünkü mövzumuz vaxt və saat mözusudur. Müzeyə proqramda 4 saat vaxt ayrılıb və dərsliyimizin 94-cü səhifəsindən başlayırıq. Mövzu 4 saat ərzində övladlarımıza, şagidlərimizə mənimsədilməyə çalışacaq. Mövzunun bir standardı var: vaxtı və vaxt aralığını müəyyənləşdirmək. Gözlənin sonunda şahidlərimiz, övladlarımız vaxtı tam saat, yarım saat, 15 dəqiqə dəqiqliyi ilə müəyyən edəcək. Hadisənin baş vermə müddətinə uyğun zaman intervalını müəyyən etmiş olacaq. Verilmiş vaxtdan keç, tez, əvvəl və sonra anlayışlarına uyğun vaxtları saat üzərində müəyyən edə biləcək və bir saatın 60 dəqiqə, bir dəqiqənin də 60 saniyəyə bərabər olduğunu vəyləşdirmiş olacaq. Yaxşı olar ki, mövzüyə başlamamışdan öncə ə, əvvəlcədən hazırlanmış saat modelləri üzərində işləyəsiniz, əziz valideynlər. Əvvəlcədən hazırlanmış saat modelləri üzərində əqrəblər müxtəlif vaxtlara uyğunlaşdırılsa daha məqsədə uyğun olar ki, uyğunlaşdırılmış vaxta uyğun şagird həmin vaxtı təyin edə bilsin. Həmin vaxtda saat əqrəbinin yerini nə qədər dəyişəcək? Niçə e, saatın e, nazik uzun əqrəbi, e, yoğun qısa əqrəbi nəyin üzərində, hansı rəqəmin üzərində olanda saat tamamı olacaq, saat yarısı olacaq? İşləmiş və qalmış dediyimiz anlayışlar saatın hansı istiqamətlərində, hansı hissələrində olar kən əqrəbimiz e, saatı işləmiş və yoxdur ki, qalmış deyə biləcək. Bunları e, Əvvəlcədən hazırlanmış model saatlar üzərində öyrədilsə daha məqsədə uyğundur dəyərlilər dostlar. Önəyliklə e, saatlarımızın birinin üzərində mən bunu qeyd etdimdi. E, saatın nazik uzun əqrəbi gördüyünüz kimi əqrəblərin biri nazik, digəri isə biri nazik uzun, digəri isə daha qısadır. Digər saatlarda da görürsünüz bunu. Nazik uzun əqrəb ə 12-nin üzərində olarkən istənilən saatın tamamı olur. Yəni yoğun əqrəbin dayandığı yerdən aslı olaraq həmin saatın tamamı olur. nəzik uzun əqrəb 6-nın üzərində olarkən, 6-nın üzərində olarsa, saat digər əqrəbə görə hər hansı bir saatın yarısına bərabər olur. Və nəzik uzun əqrəb 12 ilə 6-nın arasında, yəni saatın sağ tərəfində olarsa, saat işləmiş 12 ilə 6 tərəfdən 6 arasında, saatın sol tərəfində yerləşərsə həmin əqrəb müəyyən saatın qalmışı hesab edilir. Hər iki rəqəm arasındakı boşluq 5 dəqiqəyə bərabərdir, dəyərli dostlar və bildiyimiz kimi gündüz saatları ilə gecə saatları da fərqli olur. Bunu biz e Bir 2-ci sinifdə də kifayət qədər öyrənməyə çalışmışıq. İndi gəlin tapşırıqlar üzərində işləyək. 1-ci tapşırıqda deyilir: "Saatlara uyğun vaxtı yazın." Və nümunəyə əsasən saatlara uyğun vaxtların birincisini 1-ci birinci nümunə üzərində e, kitabda tətbiq ediblər. Biz 2-ci nümunə üzərindən işləməyə başlayacağıq. Mən qısaca çəkəcəm. saat öncədən siz çəksəz daha yaxşı olar vaxt itkisi yaşamazsınız. Belə bir e, deməli saat çəkdik. Saatin nazik e, uzun əqrəbi gördüyünüz kimi 3-ün üzərindədir. Mən də 3-ün üzərində qeyd edirəm. Yoğun qısa əqrəbi onun üzərindədir. Yoğun qısa əqrəbini mən də onun üzərinə qeyd edirəm. Burda saat 11-ə 15 dəqiqə işləyib. Biz bunu elektron saatla yazacağıq. 11, daha doğrusu 10 15, yəni 10-u 15 dəqiqə keçib. 11-ə 15 dəqiqə işləyib. Gecə saat ilə isə ə, biz saysaq 12-dən sonra 13 gəlir, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22 onun yerinə yazacağıq 22. 15-i də yenə yanına qeyd edəcək. Bu şəkildə ikinci testimizi də tamamlamış olacağıq, ikinci bəndimizi. Üçüncü bəndimizdə yenə bənzəri bir saat çəkməyə çalışım və həmin saatın üzərində əqrəbləri qeyd etməyə çalışım. 1 və 2, digər bizə lazım olacaq. Əqrəb rəqəm 9-dur. Na kiçik yığğun əqrəbimiz 1 ilə 2-nin arasındadır. Nazik uzun əqrəbimiz isə 9-un üzərindədir. Az əvvəl dediyim kimi, əqrəbimiz 12 ilə 6-nın arasında sol tərəfdə yerləşibsə, deməli saatın qalmışını göstərir. Bura isə 15 dəqiqəni göstərir. Baxa bilərik 5, 10, 15, 20, 25, 30, 35, 40, 45. Bu hissə 45-i göstərəcək. Biz e, gecə saatıyla göstərmək istəsək 01:45 yazacağıq. Gündüz saatıyla 2-yə e, qalmışı göstərsək 13:45 yazacağıq dəyərli dostlar. Növbəti saatımız 4-cü saatımızda yenə 1 saat çəkməli oluruq və burada da yenə mən 2 rəqəm qeyd edəcəm. 12 və 7 yoğun əqrəb 12-nin üzərindədir. Nazik uzun əqrəb və yoğun əqrəb 7-nin üzərindədir. Nazik uzun əqrəb 12-nin üzərindədir. Deməli, burada saat 7 tamdır. Bildiyiniz kimi, nazik uzun əqrəb neçənin 12-nin üzərində olarsa, istənilən saatın tamamına bərabər olmuş olacaq. Yəni bunu biz elektron saatda yazmaq istəsək 07. 00 yazacağıq. Əgər biz bunu axşam üstü saatıyla gün hərsinə doğan saatla yazsaq 13 14 15 16 17 18 19 00 deyə qeyd edəcəyik. Mən özüm sayaraq göstərmək istəyirəm ki, siz özünüz də asanlıqla tapa bilərsiniz. 4-cü saatımızda saat 7 tamamı 0700-ı və 1900-ı göstərir, dəyərlilər dostlar. İndi keçək 2-ci tapşırığımıza. 2-ci tapşırıqda deyilir. Cədvəldə bir neçə televiziya verilişinin başlanma vaxtı göstərilmişdir. Cədvələ görə suallara cavab yazın və bir məsələ qurub. Saatlar hansı vaxtları verilişin vaxtını göstərir? Deməli, burada A saati var. Baxaq. A saatında verilən e, vaxt, saat 6-ya 15 dəqiqə qalmışdır. 6-ya 15 dəqiqə qalmışı biz 17:15 kimi göstərək, 17:45 kimi göstərəcəyik. 6-ya 15 dəqiqə qalıb. 17:45-də Rənglər dünyası verilişi başlayıb, dəyərli dostlar. Diqqət etsəniz, 17:45 Rənglər dünyası verilişi başlayıbdır. Yazaq qısaca Rənglər dünyası. B saatına baxırıq. B saatı saat 8-ə qalıb 15 dəqiqə. Biz bunu elektron saatla göstərəcəyik. 19 45 19:45-də başlayacaq verilişimiz. Gördüyünüz kimi, gənc ifaçıların konsertidir. Yazaq, gənc ifaçıların konserti G variantındakı saat isə saat 4-ün yarısını göstərir. 4-ün yarısı 15:30 deyə elektron saatla qeyd olunur, dəyərlilər dostlar. 15:30-da başlayan Verlişin adı isə Sehirli Xalat filmidir, dəyərlilər dostlar. Yazırıq Sehirli Xalat. Sehirli Xalat filmi. Birinci tapşırığı yerinə yetirmiş olduq, əziz dostlar. Keçirik ikinci tapşırığa. Famil saat 18:00-da televizoru açdı. O, milli qəhrəmanlar haqqında sənədli filmə baxmaq istəyirdi. Filmin başlamasına neçə dəqiqə qalıbdır? Saat 18:30-da verilişi açıb sənədli filmi izləmək üçün O saat 18:45-ə qədər gözləməlidir. Görürsüz, milli qəhrəmanlar haqqındakı veriliş saat 18:45-də başlayacaq, dəyərli dostlar. 18:45-də başlayacaq verilişə isə family cəmi 15 dəqiqə gözləməlidir. Bunu necə tapdıq? Saatların biri 18:30-dur, digəri 18:40-dır. Saatı göstərən rəqəmlərin hər ikisi eynidir. Baxaq, biri 18:45-dir, digəri 18:40-dır. Saatları göstərən 18:30-dur. Saatları göstərən rəqəmlər eynidir. Dəqiqələri göstərən rəqəmlər müxtəlifdir. Deməli, biz burada 45 dəqiqədən geriyə 30-a, yəni saatın yarısına doğru saysaq, görəcəyik ki, 15 dəqiqə ə, arada fərq var. Yəni 45-dən də 30-unu dolayısı yolla çıxaraq 15-i tapa bilərik. Beləliklə tapdıq ki, fəmil hələ 15 dəqiqə vaxt gözləməlidir, veriliş 15 dəqiqə sonra başlayacaq. 3-cü tapşırıqda tapşırığın 3-cü bəndində deyilir: Gənc ifaçıların konserti Cizgi filmdən neçə saat sonra başlayır? bəhək. Cizgi film 19:30-da başlayır, dəyərli dostlar. Azər rəqib fikirlə üst üstə düşür. Cizgi film 19:30-da başlayacaq. Ancaq gənc ifaçıların konserti isə 19:45-də başlayacaq. Deyir ki, ə, ikinci veriliş cizgi filmdən neçə dəqiqə sonra başlayacaq. Gördüyünüz kimi saatlar burada da eynidir. Digəri 30 dəqiqədir və 45 dəqiqədir. 30 dəqiqədən 45 dəqiqəyə doğru addım-addım irəlləsək görəcəyik ki, orada 15 dəqiqə qalır saat ə, saatın üzərində. 30-dan baxın 5, 10, 15 40-a qədər 15 dəqiqə vaxt eləyir, dəyərli dostlar qısa bir şəkildə asan üsulla həll etmək istəyirsinizsə, burada 45 dəqiqədən 30-u da çıxaraq o arada q fərqin 15-ə bərabər olduğunu da tapa bilərsiniz. Keçdik növbəti tapşırığıımıza, dəyərli dostlar, 3-cü tapşırıqda deyilir: Günün müxtəlif vaxtlarını rəqəmlərlə yazın. Gündüz saat 12. Tamam. Müxtərif vaxtlarla yazmaq istəyirəmsə, gündüz saat 12 tamamı mən 12:00 deyə qeyd edəcəm, dəyərli dostlar. Gündüz saat 4-ün yarısını, günorta saatını göstərdiyi üçün saatın üzərində 4-ün yarısını tapmaq mənim üçün çox asan olacaq. Bu 15 30-a bərabərdir. Yəni əqrəb 3 ilə 4-ün arasında olacaq. Baxın, bu saatı göstərir təxminən. 3 ilə 4-ün arasında yoğun əqrəb olacaq. 16-nın üzərində isə nazik ucu nəqrəbimiz olacaq. Bu saat ilə hazırda bizim yazdığımız, yəni 15:30 saatını göstərmiş olur, dəyərli dostlar. Digər saatımız axşam saat 9-un yarısını göstərir. Axşam saat 9-un yarısını göstərən saat 20:30-a qeyd olunmalıdır. Elektron saatla, əqrəbli saatın üzərində, əqrəbli saatın üzərində isə axşam saat 9-un yarısını 8-dən yarım saat keçmiş kimi göstərəcək. Yəni baxın burada 12, 6, 3 və 9. Burada Saat 9-un yarısında. Yoğun əqrəb 9-la 8-in arasında, nazik uzun əqrəb isə 6-nın üzərində olacaq. Yuxarıdakı saatları da göstərək. 3-lə 4-ün arasında baxın, 3-lə 4-ün arasında. Yəni qısa yoğun əqrəb Nazik uzun əqrəbi isə 6-nın üzərindədir. 12 tamamı onsuz da bilirik. 12 tamam deyəndə nazik uzun əqrəb 12-nin üzərində olacaq. Eyni zamanda yoğun əqrəb də 12-nin üzərində olacaq. Bu şəkildə saat 12 tamamı göstərmiş olacaq. Gecə saat 2-yə 5 dəqiqə işliyim. Gecə saat 2-yə 5 dəqiqə işləmişi 01 05 deyə göstərməliyik və əqrəbi saatdan Deməli, yoğun əqrəb 1 ilə 2-nin arasında, gördüyünüz kimi, və nazik uzun əqrəb tam olaraq 1-in üzərində göstəriləcək. Səhər saat 8:15 dəqiqə işləyib, saatı 07:15-i göstərəcəyik və saat əqrəbli saatın üzərində biz 8-i tapacağıq. 7-dən, baxın, 7-dən keçibdir. 15 dəqiqə işləyib deyəndə gördüyünüz kimi 3-ün üzərində olacaq nazik uzun əqrəb. Gördüyünüz saat, səhər saat 8:15 dəqiqə işləmişi göstərir. Axşam saat 6-ya 15 dəqiqə qalmış. 6:15 dəqiqə qalmışı biz 17:45 kimi göstərəcəyik. 17:45 saatını isə hə deməli Yoğun əqrəbi gördüyünüz kimi 5 ilə 6-nın arasında yazacam mən. Diqqət etsəniz, 5 ilə 6-nın arasında yoğun əqrəbi qoyacağam. Və 45 dedikdə nazik uzun əqrəb gələcək, 9-un üzərində dayanacaq, dəyərli dostlar. Bu isə saat 6-ya 15 dəqiqə qalmışı göstərmiş olacaq. Keçirilik növbəti tapşırığa 4 4-cü tapşırıqda deyilir, saatın göstəricisini müəyyən edin və dəftərinizdə şəkil çəkməklə göstərin. Olduqca asan bir tapşırıqdır. E, A variantındakı tapşırığa saat daha doğrusu. Baxaq. A variantında saat e, 9-a 20 dəqiqə çliyib, dəyərli dostlar. 9-a 20 dəqiqə çliyibsə, biz 10 dəqiqə sonra bu saatda ə, həmin saati qeyd edəcək. Yəni 9:20 dəqiqə göstərmişdən 10 dəqiqə sonra onu qeyd edəcək. Bunun üçün gördüyünüz kimi nazik uzun əqrəbi, dəyərli dostlar, 10 dəqiqə sola doğru çəkməliyik. Baxaq. Bunun üçün 4-dən 5-ə qədər olan məsafə 5 dəqiqə, 5-dən 6-ya qədər olan məsafə isə 5 dəqiqə olacaq. Dolayısı ilə 5 və 10 dəqiqəmiz tamamlanmış olacaq dəyərlər. Dostlar, bu zaman nazik uzun əqrəb olan qırmızı rəngdə olan nazik qusun əqrəb gəlib 6-nın üzərində dayanacaq. Saatımız nazik uzun əqrəb 6-nın üzərində, yüngün əqrəbimiz isə 7, 8-lə 9-un arasında işarələnəcək. B variantında isə saat göstərir 12-yə 15 dəqiqə qalmışı. Diqqət edək. 12-yə 15 dəqiqə qalmışı göstərir saat. 20 dəqiqə sonranı bizdən soruşur. 20 dəqiqəni tapmaq üçün addımlayırıq 20 dəqiqə qədər. Deməli, nazik uzun əqrəb dəqiqəni göstərdiyi üçün biz həmin əqrəblə 20 dəqiqəyə qədər addımlayacağıq irəliyə. 9-dan 10-a qədər 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə və 12 ilə 1-in arasında 20 dəqiqə olacaq. Deməli 9-dan 1-ə qədər biz nazik uzun əqrəbi hərəkət etdirsək 20 dəqiqəmiz tamamlanacaq və nazik uzun əqrəb gəlib 1-in üzərində dayanacaq. Yəni bu saatda biz yığğu rəqəmi yerində saxlayacağıq. 10-la 11-in arasında olacaq yığğu nəqrəb, ancaq nazik uzun əqrəb 9-dan 20 dəqiqə irəliyələrək 1-in üzərində olacaq əziz izləyicilər. Kiçik növbəti tapşırığımızda səhifəmizin sonuncu tapşırığına Zərifə məktəbdən evə 12.15-də gəldi. Yarım saat sonra Zərifənin qardaşı gəldi. Zərifənin qardaşı evə saat neçədə gəldi? Gəlin mən bunu sizə saatı çəkərək göstərim. Saat 12-yə, 12.15, yəni 1-ə 15 dəqiqə işləmiş gəlibdir. 12.15 1.15-də keçmiş deyəndə yoğun əqrəbimiz diqqət etsəniz 1 ilə 12-nin arasında olacaq yoğun əqrəbimiz, nazik uzun əqrəbimiz isə olacaq 15 dəqiqə işləmiş. Deməli 5, 10, 15 üçünün üzərində. Nazik uzun əqrəb üçünün üzərində olacaq. Qardaşım Zəri Fədan yarım saat sonra gəlirsə, yəni 30 dəqiqə sonra gəlir. Biz 30 dəqiqə addımlamalıyıq. Gəlin birlikdə addımlayaq. Mən dəqiqələri çəkdim. Deməli, burdan 3-ün üzərindən 30 dəqiqə addımlayıram. 5, 10, 15, 20, 25, 30. Gəldi çıxdı 9-un üzərinə. Dimağlı Zərifənin qardaşı, nazik uzun əqrəb 9-un üzərində olarkən dərsdən gəlibdir. Baxaq. 9-un üzərində olarkən dərsdən gəlibdirsə, Zərifə 12:15-də gəlib, qardaşı isə 12:45-də gəlib. Yəni 15 dəqiqənin üzərinə 30 dəqiqə də gələrək yarım saat bilirsiniz ki, 30 dəqiqəyə bərabərdir. 15 dəqiqənin üzəlinə, 30 dəqiqənin gələrək 45 dəqiqəni də əldə edirik. Əqrəbli saatda da bu şəkildə göstərərək məsələni həll etmiş oluruq. Qardaşı 12:45-də, yəni 1:15 dəqiqə qalmış, bacısı, yəni Zərifə isə 12:15-də, yəni 1:15 dəqiqə işləmiş dərsə. Dərsən evə gəlmiş oldu dəyərli dostlar. Sonuncu tapşırığımızla da dərsliyimizin 94-cü səhifəsində yer alan bütün tapşırıqları ən əsas asan şəkildə necə həll edə bilərsiniz deyə sizin üçün izah etdim. Növbəti dərsimizdə mövzumuzun ikinci saatıyla əlaqəli dərsliyimizin 95-ci səhifəsində yer alan tapşırıqları izah etmək üçün qarşınızda olacağam. Bizi izləməyi, bizi dinləməyi unutmayın dostlar. Bu günlük bu qədər. Hələlik.